qalmadılar. İndi bu vaxtımızda da istifadə gözləyirik. Belə. Heç olmasa kimə təcrübə yardım lazımdırsa onu buraxın. Kimə lazımdırsa onu buraxın. Humanistik eləyək. Hə, insandır. Onu buraxın, aparaq. Ay, buraxın. Ay, buraxın maşınla aparaq da, ki. Təcrübə yardım lazımdır. Sonra. Qaç görüm qaç düşdü. Hər şey qaydasındadır. Dedim hər şey qaydasındadır. Zərbələr kimə vursa edilər ölər. Mənə qabırğamı başımı təpiklər. Özəm bax həmin adam burdadır. Hansıdır adam burdadır? Mülkə Cemli nəfəri dizi ilə vurdu sündürdü. Mən rus əsgərləri bu qədər döyməmişdim. Bunlar vəhşi. Nəhə ayaq sındırdılar bunlar. Bunlar məni sındırdılar. Bunlar erməni qədər pistilər. Ne oldu, ambulans gəlmədi? Boşaldım bir dəqiqə. Sonra avtobuslar dayanmışdı, yaxınlaşdıq. Sevinç Vaqif qızını, Ülviyə Əlini, Nərgiz Absalamovanı, bir də bir qızı. O, hamısını tutdular, yenə bastılar. Birisi avtobusa döyəcəyə də məndə yıxıldılar. Amma məni qaldırana qədər yubanırdılar, onlar da getmək istəyirlər deyə. Onlar getdilər, mən qaldım, məni aparmadılar. Ondan sonra düşdük, bunların dalınca. Jurnalistləri avtobusun içində döyüblər, söyüblər. Şimdə də gecələr. Kim götürsün İstanbul'u? Gərək ölüm olsun! Gərək ölüm olsun! Bu qədər deyilsin! Bu qədər bir şəhərdir! Gəl bana! Təcili yardım çağırın, polislər çağırın, siz çağırın. Biz təcili yardım çağırırıq. Bura polis qüvvələri cəlb edirlər. Adam ölü. İki yardım.
Gördüyünüz kimi içəridə xəstə var və xəstə çox pis vəziyyətdədir, ölüm ayağındadır. Şərəfin olsa səhərdən sən şərəfsizsən. Sənə eyni! Sənə şərəfsizsən. Sənə cümdürsən. Gecə şərəfsizsən. Şərəfsizsən. Adam oturur, görmüyor. Baxarsan sən. Nə yardı istəyirsən, nə cəmatı təhdir edirsən sən? Adam olsun. Bələ bax, hər istəyirsən nə, cəmal təhdid edirsən. Kimsə razborkaya çağırır. Kimsə xaş edir ki, ambulans çağır, çağırmırlar, adamı öldürmək istəyirlər. Üç həftə, üç gün bundan qədər adam əməliyyat olmur, adamı öldürmək istəyirlər. Jurnalistə nə görə təzyiq göstərsiniz? Bu əməkdaşlarınızı öyrətmirsiniz, gəlin o ortamı. Dağın başında saxlıqda maşına. Maşın qabağında da polislər gəldi. Mən nə bilim? Gəldi, bir düzdür, niyə ki? Niyə edir sənə, düşməndir. Yadaşıblar. Qabağın da. Nə tərəyən narahat? Qabrıqasım qırsındır. Dalışma. Sakit ol, bəy. Ağzına bulundu. Sabah faydasının salatını mayındasıdır. Qara, su ver, da qədər. Qara, su lazım. Polis nə bir adam? Polis nə bir adam? Polis nə bir adam? Bay bay yaxsa? Azula bəy. Gəldi, gəldi. Azula bəy. Azula başladı. Başladı, başladı. Düşür aşağı. Da Əzullə bəy Müsavat partiyasının üzvü vəziyyətin ağırlaşdığı üçün təcili tibbi yardım çağırılıblar. Yol verin, yol boşaldın.
Əzizlər. Bu yazdığı sağ maşınla nəfər döyürdülər. Mülkücü polislər. 5 nəfəri döyürdülər. İndi gəldi. 2 saatdir çağırır. Dəyə olur. Çəkmişəm, mən onu heç çəkmişəm. Müsavat Partiyasının üzvü Eynullah Abdullayevin vəziyyəti çox pis vəziyyətdədir. Həqiqətən ölümcül haldadır. Qarşında bildiyiniz kimi seçkilərin saxtalaşdırılması ilə bağlı aksiya keçirirdilər və ona görə çevik cəlb olundu və onları aksiya iştirakçılarını məcburi şəkildə maşınlara mindirərək apardılar. Lökbatan və digər çöllü olan ərazilərdə düşürdülər və hal-hazırda birinin yanındayıq və Müsavat Partisinin üzvlərindən biri Eynullah Abdullayevin vəziyyəti çox pis haldadır, ölümcül haldadır. Oh!
qoruyor. Bir-birini qoruyor. Baxın, keç yolda. Keç yolda. Yol verin, yol verin. Yol ver, yol ver. Atavu, gel. Thank you.